Gördüğünüz kimi bu böyle bir məhəllədir və 5 binadan ibarətdir. 600 aileden artıq ailə burada yaşayır. Və son bir il ərzində burada əsaslı şəkildə təmir bərpa işləri aparılıb və binalarda əsaslı olaraq liftlərlə değişilib və pelekan qəfəsicikləri tam əsaslı təmir olunub. Sakinlərin asuda vaxtların keçirməsi üçün, uşaqların idmanla məşğul olmağı üçün bütün şərait bu həyətdə, bu məhlədə yaradılıb. Söhbətkatlar qoyulub, piyada keçidləri, müxtəlif işarələr quraşdırılıb, parklama üçün yerlər ayrılıb xüsusilə. Belə layihələr yasamalı davamlı şəkildə davam edir. Artıq 6 yeni məhlədə, belə deyək ki, abad məhlə layihəsi çərçivəsində bu işlər aparılıb. Təbii ki, bunlar İdeya İctimai Birliyi tərəfindən təşkil olunmuş layihələrdirlər və gələcəkdə də bu işlər davam edəcək. Deməli, uşaqlar, həyətdə fikir verirsiniz, sürətin avtomobillər azalsın deyə maneələr yaradılır. Bu onun üçün ki, siz həyətdə rahat hərəkət edin, kimsə burada sürətin getir. Amma bu o demək deyil ki, avtomobillərin hərəkət edəcəyi yerlərdən qaçaraq keçəsiniz. Bu olmaz. Yadınızda qaldı. İndi məsələ sual verir. Əgər biz yolu keçmək istəyiriksə, hardan keçməliyik həmişə? Piyada keçmək. İndi gəlin getirik, piyada keçmək. Biz indi yolu keçəndə gözləməliyik, yoxsa bir başa keçməliyik? Necə gözləməliyik? Ara baxmalı. Misal üçün. Sağa baxdıq, sola baxdıq. Baxdan heç kim gəlmir, sakitçilikdir. Gördük ki, təhlükə yoxdur. Yolu keçəndə, qulaqçıqdan istifadə eləmək olmaz. Yolu keçəndə telefona baxmaq olmaz. Ancaq yolu keçəndə. İkildik. Bu hərəkəti dayandırır. Bildiyiniz uşaqlar, aydındır. Zolağın eyni var. Piyada keçidindən keçəndə biriniz belə, biriniz belə, çarpaz. Bu formada piyada keçidindən keçmək olmaz. Çarpaz keçəndə nə olur? Yolda məsafə uzanır və sizin keçidiniz təhlükəli olur. Ona görə piyada keçidinin sərhədindən keçir. Bax, bu qayda qanunda əməl edilir. Bunu nə edək? Bunu bir protokol yazdım, xahiş edirəm. Məktəbin yanındasın. Buranı təsəvvür edir, həyat deyil, öz məktəbinizin yanındasın. İndi polis yolu açır ki, siz keçəsiniz. Uşaqlara nə məsləhət görmək istəyirsən? Yəni, yolda necə keçsinlər? Yaxşı keçsinlər. Qəşə keçsinlər, yollar maşın vurma bilməsinlər. Hər sağ-sola baxmalıyıq ki, ölməyək. Deməli, sağa-sola baxmaq lazım ki, qəza olmasın, diqqətli olaq. Maşınları vaxtında görək ki, bizə yaxınlaşdığını bilə, sonra yolu keçək. Sonra da maşınlar bizi vurması. Əsə yaxşı, sürücülərə nə demək istəyirsən? Sürücülər də qırmızı yananda dursunlar, sarı yananda hazırlaşsınlar, yaşıl yananda keçsinlər. Sürücülərə də məsləhətini verdin, Qəmbər. Qəmbər, deməli, sürücülərə məsləhəti verdin, piyadalara məsləhəti verdin.
Özüm de bize söz verir ki bu kaydalara özünü hemen edeceksin. Sağ ol. Sen öpüyorum. Ben ama isterim sen böyle polis olsan. Böyle ağırlı oğlan polis olsa bence o da bize hayır verir. Ay maalesef. Polis emniyete sağ ol.